Bəli, biz yenə çıxmışıq sorğu suala və şəhərimizin bir sakindən yaxınlaşırıq. Heç nə demirik, sadəcə yaxınlaşırıq və gedirik. Məzələri sənə bəndə, bura gəl. Bəli, Rəsul Abbasov ikinci klipini çəkir və biz yaxınlaşırıq ona. Rəsul müəllim, eşitdik, klipiniz hazırdır. Bəli, bəli, hazırdır. Bəs onu niyə elə tutmuşuz? Klip bu diskin içindədir, indi klip işimiz görürüm da. Sizdə çatmır, ediyəsən. Hər yer keçir. Özüm oturacağım. Rəsul keçən dəfə sən oturdun. Bu dəfə də mən oxuyacağam. Amma sabi sən bir söz deyim ki, sən məndən yaxşı oynayırsan. Yox, yox, sən. Ay, yox, səndə sənin like-ın var, follow-un var. Yox, yox, baxmışam da səndə gətirdin. Yox, yox, yox. Heç nə qalmadı. Onda mən gələrəm. Ay, get belə get. Bu nə vaxtdan line seçim olur? Deyirəm yanına vaxtdan line seçsə 1 ildir, 2 ildir. Bəli, Rəsul Abbasov yeni klipini çəkir. Salam Rəsul müəllim. Salam, salam. Yeni klip bizdə nə qədər xərcini çıxır? Təbii ki, biz professional aparatlarla çəkirik. 25 min manat xərcimiz çıxır. Rəsul müəllim, rejissor deyir ki, iPhone xarab oldu, Samsung-la çəkir. Sən Samsung-u saxla. Bilirsən, əzizim. Mən həyatda hər cür əzabla üz-üzə gəlmişəm. Ev olub pulum olmuyor, yeməyim olmuyor, çöllərdə qalmışam. Pəs orası? Mümkünsə çayın pulunu sən ver, Allah haqqı pulum yoxdur. Salam Rəşid. Siz matsız? Bəli, bəli. Səhv-səhv belə qaçsın? Yox, arada belə qaçsın. Rəşid, oraya burda.